Azərbaycan bayrağına qarşı rəvant edilən barbarlıq ermənlilərin bu həftə ərzində Azərbaycana qarşı törətdiyicəcə 3-cü təxribatdır. Bir həftə ərzində bir millətin hissiyatına toxunan 3 təxribat. Heç də az deyil. Özü də bütün bunlar Azərbaycanın sülh danışıqlarına çağırışı fonunda baş verir. Ermənistan görəsən bütün bunlarla nə etmək istəyir? Birinin ağracısı sängiməmiş növbətinə əl atdılar. Ermənistan Azərbaycana qarşı son 1 həftədə 3 böyük təxribat törətdi. İlk təxribat ailələri başsız, anaları gözü yaşlı qoydu. Aprelin 11-də Laçın rayonu istiqamətində erməni təxribatının qarşısını alarkən ordumuzun 3 hərbi qulluqçusu şəhid oldu. Düzdür, ordumuz şəhidlərimizin qanını yerdə qoymadı. Naxtəvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhədi ərazisində əlverişsiz hava şəraitində azaraq itkin düşən iki əskərimizin əsir götürülərkən işgəncələrə məruz qalması ermənlərin revaşəsisinin həddini göstərdi. Bütün bunlar azmış kimi aprelin 14-də Avropa çempionatının açılış mərasimində dövlət bayrağımızın yandırılması daha bir barbarlığın, vəhşiliyin sübut oldu. Ermənistan her ne kadar Rusya, İran ve Fransa tarafından kullanılıyor olsa da Ermenistan kendisi de bir barıştan yana değildir. Sadece 2. Karabağ Savaşı ile mecburen imzalamış olduğu Ateşkes Anlaşması'nın hükümlerini yerine getirmemekle bu coğrafyada barış imzalamadan kalmaya ve Azərbaycan torpaqlarında təslim etməməyə qayrət etməkdir. Rəsmi İrəvan bu əməllərindən irəli gələmək məsuliyyətindən boyun qaçırmağa çalışsa da, fakt fakt olaraq qalır. Ermənistan beynəlxalq hüququn norma və prinsiplərini tapdalayaraq ölkəmizin ərazi bütövlüyünü və suverenliyini pozur, regional sülh və təhlükəsizliyi təhdid edir. Bütün hallarda Ermənistanın əməllərini beynəlxalq ictimaiyyət təqinnamalıdır. Siyasi analitiklərin qənaətincə beynəlxalq prinsiplərin məsuliyyət sahiblərinə işləməsi mütləqdir.